Salam hörmətli izləyicilər, xoş gördük sizləri Ratve kanalında. Əziz izləyicilər, bugün biz əcəb sandal hazırlayacağıq. Yəni əsl əcəb sandal necə hazırlanır, onu sizinlə bölüşəcəyik. Deməli, bunun üçün bizə nələr lazımdır? Soğan, kartof, pomidor, badımcan, gördüyünüz kimi belə zolaqlı doğranıb, üzün qabığı soyulub daha doğrusu və bibardır, təmizlənib. Bir də təbii ki yağ, bir əcə də su lazım olacaq. İndi ilk öncə başlayırıq bu tərəvəzlərimizi doğramağa. Deməli, əziz izləyicilər, qazanımızı belə qoyduq. İlk öncə altdan yağımızı əlavə edirik. Belə. Və başlayacağıq. İlk öncə pomidorumuzun birini alt hissədən doğrayırıq. Baxın, bu şəkildə. Doğrayırıq. Dilim. Və bax, beləcənə hər tərəfinə qoyuruq. Belə qoyduqdan sonra soğanımızı doğrayırıq. O da belə samovari fason dilim soğanımızı doğrayırıq. Şimdi bunu lay yığacağıq. Beləcənə soğanımızı da bu şəkildə qoyuruq. Yəni çox asan hazırlanır və belə deyərdim, çox dadlı çıxır. Bilənlər bilir, bilməyənlər üçün. Ondan sonra badımcanımızın birini kim necə istəyir onu elə doğraya bilər. İstəyər yumru da doğrayar, istəyər bax belə tən ortadan bölüb bax bu şəkildə belə doğraya bilər. Yəni bax belə. Belə doğradıq. İndi bunları da belə lay yığacaq. İnandırım sizə, çox dadlı bir yemək çıxır. İndi isə kartofumuzu bax bu şəkildə ortadan bölürük və onu da bax belə dilim doğrayırıq. Belə. Doğradıktan sonra bibarımızın bir hissəsini beləcə eləyirik. Beləcə səpirik bir hissəsini isə üstündən qoyacağıq. Və yenə də bir əcə yağ əlavə edirik. Belə
və yenə də lay qalan tərəvəzlərimizi, soğanımızı, pomidorumuzu, biberimizi yığacağıq. Deməli əziz izləyicilər, bax gördüyünüz kimi tərəvəzləri hamısını beləcə doğradıq. İkinci layımızı da elə birinci lay kimi elədik. Üzərinə belə deyərdim, duzu əlavə edirik. Yəni zövqə uyğun duz. Yenə də biraz üzərindən yağ əlavə edirik. Və bir stakan, belə deyərdim, bax belə armudu stakanının birəcə yarısından çox su əlavə edirik. Və ağzını örtüb qoyuruq vamxodda qaynayır, yəni pişir. Deməli əziz izləyicilər, gördüyünüz kimi bax belə qazımızın üstünə qoyuruq və qazın altını yandırıb biraz isinəndən sonra vamxodda qoyuruq və pişməyini gözləyirik. Arada da bir belə deyərdim qarışdırıb. Bax gördüyünüz kimi ağzını örtdük, qoyuruq birəcə pişir. Yəni bunlar hamısı belə deyim aşağı enəcəkdir və gözləyirik bunun pişməyini. Birəcə altını istəyirik, yəni qazı gür edirik. Gördüyünüz yağı zadı əriyibdir. Ondan sonra vamxodda qoyuruq, özü hazır olur. İndi etap bunları göstərəcəyim. Əziz izləyicilər, gördüyünüz kimi baxın, biraz artıq qaynamağa başladı və belə deyək, bəziləri da yəni pişdi, aşağı endi və ona görə qarışdırırıq ki, digərləri bu badımcanlarımız da bir-birinə qarışsın və yaxşıca belə deyərdim pişsin. Beləcə qarışdırırıq. Baxın belə. Ki altdan yuxarı bir-birinə qarışsın, hamısı pişsin. Və dediyim kimi ağzını örtürük və gözləyirik ki, vamxodda özü belə deyərdim öz buğunda pişsin. Beləcə pişməyini gözləyirik. Əziz izləyicilər, gördüyünüz kimi artıq əcəb sandalımız pişdi. Biz biraz suyunu çox elədik, belə deyək. Yəni əgər pomidor da çox tökəcəksinizsə, suyunu biraz az edin. Yəni artıq hazır oldu və bunu boşqaba qoyub üzərinə sarımsaq qatıq, Azərbaycanımızın milli sosu olan sarımsaq qatıq töküb süfrəyə verə bilərik. Belə. Bu qədər. Hər kəsə təşəkkürlər. Kanallarımıza abunə olun, videolarımıza da like qoyun. Çünki biri-birindən gözəl reseptlər gəlir. Sağ olun əziz izləyicilər, salamat qalın.